Salam, hər vaxtınız xeyir olsun xanımlar, hər bir bizi xoş gördük. Bugün sizə bir neçə kokteylin geyimləri üzərimdə təqdim etmək istəyərdim. Gördüyünüz üzərimdə bu geyimin ölçü aralığı 36 ölçüdən 42 ölçüyə qədərdir. Bu modelimizin qara rəngi də mövcuddur. Ölçüləri balaca qaldığı üçün üzərimdə təqdim edə bilmədim əziz xanımlar. Ölçü aralığı 36 ölçüdən 42 ölçüyə qədərdir. İndi isə sizə növbəti geyimi təqdim edəcəm. İndi isə sizə bu gözəl geyimi təqdim etmək istəyərdim. Çox sadə və şıq bir modeldir. Düymələri belə qaşlarla işlənib. Ölçü aralığı isə 38 ölçüdən 42 ölçüyə qədərdir. İndi isə sizə növbəti geyimi göstərdim. Məmməzlərim, indi isə sizə bu gözəl geyimi təqdim etmək istəyərdim. Bu modelimizin ölçü aralığı 36 ölçüdən 42 ölçüyə qədərdir. Çox gözəl bir geyimdir və adamı arıq görsədir bu geyimimiz, əziz xanımlar. İndi isə sizə növbəti geyimi təqdim edəcəm. Məmməzlərim, indi isə sizə bu gözəl modelimizi təqdim etmək istəyərdim. Bu modelimizdən bir ədəd qalıb, 42-44-də gedən ölçü xanımlar üçün. İndi görək, hansı xanımımıza bu gözəl model qismət olacaq. İndi isə sizə növbəti geyimi təqdim etmək istəyərdim. Məmməzlərim, indi isə sizə sonuncu modelimizi təqdim etmək istəyərdim. Materialı atlasdır, ölçü aralığı isə 38 ölçüdən 44 ölçüyə qədərdir. Bu modellərimizin hər birini Həzi Aslanov filialımızdan əldə edə bilərsiniz. Ünvanımızı qeyd edək, Həzi Aslanov metrosu Xətai rayon icra şöbəsinin yanında yerləşir, bazar storla üzbəüz. WhatsApp nömrəmizi də qeyd edək, 051-671-98-98. Siz də gəlin bu gözəl ziyafət geyimlərdən yararlanın.